Selam hürmetli izleyiciler, kanalımızın abunəçiləri. Beləliklə 2023 sezonundayıq və kimlər bu günləri qarşı-qarşı gəlir? Bu 15-ci turun 3-cü oyunda hansı takımlar qarşı-qarşıya gəlir? Yenə də Sokar'ın sponsorluğu olmayan komanda meydançadadır. Yenə də həmin komandadır. Ultra Aslan və hətta diplomu olan texniklər də buradadır. Onlar da bu komandada oynuyor. Onlar rəqibi şimdi Ultra Aslan rəqibi isə Araz Naxçıvan yox. Araz Bakı qəbadəsidir. Göy formalı komanda və birazdan maraqlı çıxı oyunu başlayacaq. Biz yavaş keçək, öz mövqeyimizi tutaq və gördüyünüz kimi burada Moyka da var. Moyka da işləyir, fanatlar da buradadır. Bəli, alqışlayırız. Söv, qalxaq, qarı. Kənan, başlayaq da sən açın deyə və xayiş eləyəm, qayda başa salma. Söv, başlayaq, deyək. Tü. Bəli, belə maraqlı oyun birazdan başlayacaq və mən bir də söz demək istəyirəm. Diplomu olan texniklərə eşq olsun. Diplomu olan texniklərə eşq olsun. Mən bunu demək istəyirəm. Bəli, buyurun. Hazır. Polu Bayvaşki. Hadi kocam, hadi ne yaparsın? Hadi kocam. Başım bırak penaltiydi, başım bırak. Başta sen anla, sen asıldı. Şu. Demeli. Başlayak bir sastalara yutak. Demeli kimler var? Araz başıda başlayayım, kapıda Kenan'dı. Müdafiyede, demeli müdafiyede sağda Selim, merkezde Rehmanov, Vidiş, solda Həsənov, Ramin, hücumda Həşimov, Orxan ve Əhmədov, Mənsur. Süya, zamin de yoktu Araz başıda, bugünləri zaminsizdir komanda. Kaksik'da Ultra Aslan komandası ikinci dövrədə çox güzəşib komanda və qapısında Novruz Vorxan kimi profesional stilski qapısı istirof. Müdafiədə sağda Nazi Məmmədov, solda Azizli Turalinio, mərkəzdə Totuş Həsən Zadə və hücumda Elnurinio, texnikist və İsmailov Həsən Ağa. Ki! Vay! Səliyə vurdura. Az qala birinci gol girəcəkdi, amma kişi girmədi. Turalinio. Rəhmanov, Krasavçik, Mansur və out. Ultrasla komandasıdır. Hərəkat. Auto təzdən başlayatu. Və getdik. Tak, bu komandaların turnir cədvəlindəki vəziyyəti nə yerdədir? Araz Bakı komandası bildiyiniz kimi liderlər sırasında gedir. Təxminən ilk 5-likdədir komanda. Ultra Aslan komandası isə biraz vəziyyəti heç də yaxşı deyil. Komanda biraz Babatinski səviyyədə xaltırıb, ona görə də belə deyək, ortalardan biraz aşağıdadır. Ortalarda biraz aşağıdadır. Ona görə də komanda reabilitasiya eləmək istəyir. Xallar toplamaq lazımdır. Keçən tur Şarra məğlub oldular və bu günləri isə yenə də bir liderlərdən biri Araz Bakı ilə qarşılaşırlar. Görəyin də Araz Bakı ilə oyun necə olacaq. Həşimov. Şöyrəm. Düz oyna, ağlar. Elnur qəşək. Kalan yeri də. Rəhman Avidiş.
Merkez oynadığı bir Kastanya. Yok. Oy oy oy. Hop. Nazi. Nazi sağa. Totuş. İyi kap çizirildi. Totuş başladı özü. Glavoy. İçeri. Nazi. И главой, а чем дели главой? А чем дели где-то главой башта? Че? Эльнур, бля, техника Эльнур. Техника Бабаев Эльнур. Бабаев Эльнур. Кердиши Бабаев Сеймур заменде. Бабаев Сеймур да заменде, да? Я. Заменде кимлер бар? Səbri, zamində Səbri və Babayev Seymur var. Gördüm ki, Ultraslan komandasında arazda isə yenə deyim kimi heç kim heç statda yoxdur. Masır, arxaya. Ramin, Şeva, Vidiş. Vidiş, Vidiş, Vidiş. Vidiş, Tixlis, Gərəkət və Fodor idi. Ştrefdir, ay kimdir elə ştrefdir, ha? Ay kimdir, ştrefdir. Kim vuracak? Kim doşur reyyen olan? Ve hadi Stinkan çek görme. Kim Stinkan çekti ve buradan Mansur Ahmada vurabilir. Treyer Kafkas. Gel. Canlı sədden top getdi auta. Göylər başlayacak. Bu oyunun belədik favoriti yoktu məncə. Bu oyunda favoriti yoktu. Her iki komanda qalib gələ bilər. Hasan Ağa, Hasan Ağa, Dubadı, Elnor, Hasan, Kenan. Kenan isə bildiyiniz kimi bu turnirin ən yaxşı qapçıların biri sayılır. Oyna. Hasan, Krasavçik. Tutu. Turalinho. Əzlinski. Sağcı daha, Həsənzadə, Əzlinski, yox, Nazi. Nazi. Nazi baxır, Nazi axtarır, fikirləşir, düşünür. Texnik Elnor, yox. Ahmedov. Trener Qafqaz. Və Orxan. Hələ ki nisbi sakitçilikdir. Hələ ki nisbi sakitçilikdir. Həm göylər, həm ağlar, hələ ki qol vura bilməyib. Həşimov. Amma biz bildiyimizə görə Araz Bakıya ikinci hissədə zamin mütləq lazım olacaq. Çünki Həşimov Orxanın bakı çox balacadır, bakı çox böyük deyil, benzin tez tutar, bəli. Həşimov Orxanın benzini tez tutaracaq və onda vəziyyət yaxşı olmayacaq. Zamin mütləq lazımdır. Trener Qafqaz vuracaq buradan. İki elə. Deyildi. Navrıza başladınız. Nazi Kasan. Keçən tur Ultrasdan az qala Şarru məlub edəcəkdi. Az qala Şarru məlub edəcəkdi. Amma ki, amma ki yox. Şarru dedi ki, bugün yox qaqa, bugün yox, sabah gəl. Xoroş Nazi, Nazi Patibia. Və kənan yerində. Hə, bu qapçıya belə qollar vurmağa çətin olacaq. Rəhmanov idiş. Və yerində, yerində idi. Yerində idi. Setka, setka yerində idi. Və setka yerində idi. Vidiş. Vidiş, cəri və out. Daha bir out, daha bir out. Vidiş başlayacaq şəxsdən özü. Basır. Və qazır var da. Kimdir? Ay kim deyir qıdıqladın? Ay kim deyir qıdıqladın? Ay kim deyir qıdıqladın? Ona görə də iştirak. Stenk alsaydılar və buradan topun arxasında Həşimov Orxandı. Həşimov, gəl. Gəl. Yax. Hər iki komanda qələbi oynayır, heç kim burada burun suyunu axtmağa gəlməyib. Nə burnun suyunu axtmağa gəlməyib, heç kim nə də ki, burnun qurtalmağa gəlməyib. Əyağın altın qaşmağa gəlməyib, burnun qurtalmağa gəlməyib, heç kim
Ancak ve ancak kelebeğe gel ama. Köşe tutu. Yok. Ağlar başlayır. Elnar. Hoppa yok. Tutuş başlayacak. Yoppa yok yok. Elzi Tural. Nazi. Tural. Köşe. Evet gördünüz kimi Nazi'nin çok antik var. Çok antik var. Kasufkaları var, ketaları var. Herası bir rehtendi. Tarafta kimdir? Köyler var işte de. Mansur. Yok. Neyse topu yaxşı saxlayın bilə. Solan gelir özü sürat yığdı. Arxıya. Nazi. Yavaş yavaş gelir ilerleyir. Sola oynadı. Nazi. Elnar. Техник, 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 пас на Вересага. И Ахмедов, Аргиоде. Рамен. И Ашимов. Опа. ЦЗ. Чел. Тейди. Рахманов, ведущий, Дермен Дренгер, Тёртый Варен, защитник, мощник. Эльнар. Xoş və oxudular. Ümumiyyətcə müdafiədə çox yaxşı təsir bağışlayırlar. Çox yaxşı təsir bağışlayırlar. Hər iki tərəf. Sağa, sağa, sağa gəlicim sizə. Yağcan qəyiş. Yağcan ədən. Tuttum, anəz, bravo. Bravo, bravo, sağ ol, sağ ol, sağ ol, sağ ol. Köşe, hoppa. Ha? Oldu, kaska tak da sen, kaska tak. Dedi bak, kaska tak. Top trelli, barba gelir, barba gelir, sola. Tutuş. Totuş bakır, totuş topladı, totuş pas geçmeli, Elnar. Ve topa çatacak, köşe, out. Out. Mehmet Mansur. Köşe, alınmadı. Ve gidir, Smailov, Smailov zarfası, kapçıyız yerinde bravo. Şiş gibi kapçıyız, hakikaten de. Var kapçıyız, var kapçıyız. Ve Kenan kapşistir, kapşist. Nazi, Nazi, teknik hareketler, Nazi, hop hop, yok. Evet, kapşist, kapşist Kenan, bravo. Turnirin kapşistlerinden biri. Tatış, tatışın zarfası. Göylere yettim. Çok maraqlı onun şahidi. Hesap 0-0'dır. Hələ ki komandalar qapçıları qıdıqlaya bilməyib. Hələ ki qapçıları qıdıqlaya bilməyib. Hələ ki 0-0'dır. Sağa.
I popasali. Yax. Out'dan qapıya nalırdı. Nə gözləyirdi? Gözləntiləri böyüdü. Tural. Elnar, sol cinahdan səsləyir komandasını qabağa. Yax. Biraz Nedrazivəyə baş verdi. Anlaşıvızdıq. Sağlan Həşimov. Həşimov çoxları deyir ki, bu oyun mıxdı. Hoppa! İyala! Rəhmanov idiş. Rəhmanov idiş, bravo. Rəhmanov idiş, hesab açıldı. Zaşidik, maşidik qovurdu və hesab 1-0. Araz başı komandası hesaba şuva məhvəq oldu. Çoxları deyir ki, bu oyun mıxdı. Çoxları deyir, bu oyun mıxdı, amma baxaraq görərik, baxaraq görərik. Tural. Görək indi Ultraslanın cavabı necə olacaq? Ultraslan. Çalan başlayır özü. Mənsur Əhmədov. Yep! Deyil, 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 deyil. Nazi. Nazi, tələsmir Nazi. Elə bir kişi uduzan tərəf Nazi deyil. Tələsmir Nazi, tələsmir. Tələsmir. Bulaq suyu dağ havası, heçsə, bulaq suyu dağ havası. Ağa deyə günah məndə deyil. Höh, nə oldu? Nazi. Babayev Seymur, bəli, Babayev Seymur. Meydançıya qardaşını yerinə, Babayev. Yelnurun yerinə daxil olub. Krasovcik, yox. Yəpp. Yə, Nazi. Baxır, Nazi baxır, axtarır. İsmailov. Tural, Nazi. Tralinya. Sulonada. Baxır, baxır, totuş baxdı. Qaf, siz de baxır. Yox, Babayev Zeybur. Totuş, Babayev Zeybur. Və yine Tralinya, Əzizlinski. Əzizli Tural. Nazi. Və getdi. Köşəyə köşəyə. Xoroş. Hopa. Orxan Həşimov. Totu şərə ki gəzdirirlər. Ultrasaq əmanası topu. Tuday süda, tuday süda. Sağa zola. Sağa zola qaqa. Sağa zola. Totuş. Qopya. Dəyək olmadı düşün zərbəzi. Hələ ki Ultraslanın cəhdləri öz bəhrəsini verməyoruz. Və getdi, boşluq var. Həsənzadənin pası keçmədi, yenə də pası keçmir. Səbri, səbrini bıraxın, səbrini bıraxın. Səbri yaman səbridir, yaman səbridir. Yaman səbridir, zamin də qalıb, səbridir yaman. Tural.
Time'ın bitmeyene 5 dakika var paralel. Şöyle yavaş yavaş. Kabağa veya burada. Hakim Ali. Başta Reyda işte. Başta göz mü lan çıkası? Başta göreydi. Köşey. Tora hazırlığa. Hoppa. Sema. Nazi. Köşey. Sınağa. Hazırlığa hazırlığa. Krasovçik. Nazi. Hasan Zade. Pas geçmedi ve out. Nazi. Nazi ve daha bir out. Bu aralar tabii ki top kontrolü daha çok. Daha çok Ultraslan komandasında olur. Topun kontrolüne daha çok desem. Ultraslan komandası üstünlüğü var. Düzü çok değil ama var. Bir sonrası kadar. Kontratakalarda oynuyor daha çok Araz Bakı. Bu da anlaşılandı çünkü komanda zaminsizdi ve çoxlu gücünle atılabilmir qabağa. Yani bunun ikinci hissesi de var. Komanda onun için yarısı pensiyonerlerdi. İçeri yok. Köşe sağ cinahla yok alınmadı, yok alındı sola. Mansur Ahmedov. Çok kaldırdı reyd. Sıxdılar, aldılar. Nazi. Hala ki ultrasların atakalar, atakalar devam ediyoruz. Yine de ultrasların atakalar. Dersen bile geçsin hesabda olacak. 1-0 hesap. Hoppa, iyi. Hakim, işçi yoktu işçi. Karoş, Haşimov. Haşimov. Hoppa, iyi, Mazur. Out, göle başladı. Araz Bakı. Bir daha subut edeyim komanda ki, çempiyonu oynuyor. Bakmayarak ki komanda zaminsiz gelir bir de görsen. Zeyf sastana bir de görsen gel ama yine de oynuyorlar da kardeş. İkinci komplekt formasını zakaz edici komandir A-Liga çıkacak konusunda. Yerimiz A-Liga'da. İkinci de komplekt formamı zakaz edeyim. Ver başlayan önce yeteğin iletir. Mesar. Gel. Yaxı. Hadi bir yedelim. İgılavoy başı. Zahar Azbaşı komandası. İgılavoy. İyi головой der arkadaşım. Haşim Orhan içeri. Ay! İçeri. Azı gala. Azı gala. Ne oldu oyna? Ne oldu ki? Ne mesela ne oldu ki? Kim? Yok. Uçsiz yerde. Hakim derdi yan yürü. Excuse me bro. I'm sorry.
Ya bir söyleyeyim. Geç. Ve Abodo. Ultraslan kemalası niyetinden meşhur futbolist. Meşhur. Bu nasıl? Kaşıyım da onda tüçün mesele. Ha, demeli Ultraslan kemalası niyetinden meşhur futbolist. Beyahtandan sabırlı. Sabırlı olan oğlan. Sabırlı gözleyen. Sabri, Sabri meydan içine girdi böyle. Sabri, Sabirlinski. Sabri, Sabirlinski. Meydan içine girdi ve oy oy. Top gitti, top gitti. Masır. Kavaka oynadılar. Trolley haroş kısırçık. Ve ay kim diye gördüm. Ay kim diye gördüm. Həsənzadə, Həsənzadə topu saxladı içəri. Texnik vurdu ha. Yox. Həsənzadə içəri. Gül. Birinci hissənin bitməyinə bir şey qalmayıb. Hakim hər an öz düdüyünü çala bilər. Öz düdüyünü çala bilər hər an. Hop, oy, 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 ne vardı lan? Kimse lan? Az dur başladı da yok, aşım hop. Hoppa! Aşım hop. Power... Adaptör getirdim sen aşım hop. İkinci sıra yok olarsan onu gönderim. Hoppa. Hazır. Ve birinci size bitti. Birinci size bitti. Ama sen atar onu yazsın yakışı. Böyle. Koy ya koy Türk'ün mezarı koy. Sen ikinci sıra yok olarsan. Ben yakınlaşacak komandalara. Yaxınlaşaq buyurun. Oyun bizimdir qardaş. Oyun sizindir? Hə, bəli. Oy, oy, oy. Samovirin qoşum gəldi. Qoşum gəldi. Ey, yürə indi. Valla vəziyyət nə yerdədir? Vəziyyət nə yerdədir? Vəziyyət elədir. Vəziyyət də belədir. Gəliz, gəliz vəziyyət. Ey, yaxşı deyir. İşte yaxşı deyir, işte yaxşı deyir. Çox səbirli insan səbri. Qoşduq oturmadı, elə vurmalıdır, zırrmalıdır. Ancaq, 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 ancaq zırramalıdır, ancaq zırrama aldı. Ancaq zırrama aldı. Ancaq zırrama lazımdır. Ancaq zırrama lazımdır. Ancaq deyir zırrama lazım. Ancaq deyir zırra. Ancaq zırra. Ancaq deyir zırrama lazım. Bir komandanı gücləndirmək lazımdır. Deyirəm bir variant. Aha nə var? Sən oynama. Yaxşı söz deyir. Yaxşı, yaxşı dedi. Yaxından aşağı əks tərəfə. Əks tərəfdəkilər də fikirləşir. Bəli bu. Profesyonistiz, qapçıyız, kanan, buyurun. Yaxşı oda, yaxşı oda, dara da var. Buyurun. Bomba kimi. Bomba kimi. Bomba kimi. Zərətkə qoy, zərətkə qoy sonra. Zərətkə qoy. Powerbank verin, powerbank verin. İkiniz tanıda yox olacaq var. Like verin, abone olun, paylaşın. Kısa fasıda sonra yedim işte. Hörmətli izləyicilər, kanalımızdan abunə edərək ikinci hissəyə başlayırıq. Birinci hissədən sonra hesab 1-0-dır. Minimal üstünlüyü var. Minimal nəyi var? Minimal üstünlüyü var. Araz Bakının 1-0-dır. Həşimov Orxan da zaryatkası qutarır. Həşimovun da zaryatkası qutarır. Birazdan yeriyəcək. Birazdan yeriyəcək. Zamiyyəndə yoxdur. Zamiyyəndə yoxdur. Birazdan yeriyəcək. Ay, ay, zəfət verir. Nə başladı, nə da ya. Ürəm sıxıldı ya. Getdi ya, getdi ya. Şükür Allah. Həm get başlayırlar. Həm da. Getdik bəli, səbri, səbri insan budur.
Rəfsas tez çıxıcı gör. Oy oy oy. Sağ ol Səbri. Sağ ol. Molodets. Qəşəng Səbri xaroş. Xaroş Səbri. Səbri. Oy ay ay Səbri. Sağ oy ay ay Səbri. Az çıxıl. Az Şimov. Ofsayt Şimov. Ofsayt Şimov. Ofsayt Şimov az qala, az qala vuracaqdır. Şimov. Çəri. Ay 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 ay. Çabotinski sən və ikinci top qapıda. İkinci top qapıda. Həsənov Ramin. Həsənov Ramin, bravo. Həsənov Ramin. Qovurdu. Və hesab 2-0-dır qardaş. Araz Bakı. Remon Vidiş. Vidiş, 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 Vidiş. Top yadan çıxdı, top yadan çıxdı. Hop. Qəşəy, barba getdi, Vidiş, Vidiş. Ay, ay, ay. Ay, səliyə. Sağ ol, Araz. Sağ ol, qədicim. Yaxdı olacaq. Səliyə. Oh, oh. Çöldə. Çöldə. Top çöldə. Hav, top. Nazi. Yerdən qəşəb. Ötürmə, İsmailov. Oy, ay, ay. Basıma gəl. Səbri. Səbri, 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 Səbri. Oba, gəl. Səbri. Səbri, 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 Səbri. Səbri, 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 Səbri. Bravo, Səbri, bravo. Bravo, möhtəşəm, möhtəşəm bir qol. Və Əzəv 2-1, 2-1 oldu Əzəv. Bravo, Səbri. Bravo. 2-1, 2-1. Elan çıxıb, ikincisi də Səbri öz payını qoruyur. Oy, ay, ay. Gələ, Toto, Toto, bravo, Totuş. Həsən Zadə, Toto, bravo. Bravo, Toto. Hesab 2-2 oldu. Bir göz qırpımında, göz qırpımında hesab 2-2 oldu. Bir göz qırpımında 2 dənə qol gördük, daha doğrusu 3 dənə qol gördük. İkinci isə başlar başlamaz. 3 dəqiqə ərzində, daha doğrusu 2 dəqiqə ərzində başladı. 3 dənə qol gördük. Masur, solla. Qəşək, yox, Elnur. Nazi. Krasavçik və əlli oyunda. Kimdir əlli oyunda? Sıqallamışdı əllən topu. Və Nazi. Sola. Səbri. Qəşək, bir qazanıya Səbri. Sağ ol Səbri. Mərkəzdən vidiş, boşluq var, sola. Masur, Masur. Qəşək, yapa, iyi vurdu da, oh, oh. Kənan yerində, hop, Novruzov Orxan başlayın. Novruzov Orxan, Novruzov Orxan. Enar, Babayev. Babayev, Babayev gedir, Babayev. Qəşək. Həşimov. Yox, qapısı yürüdür. Pişik kibidir, qapısı. Qapısı pişik kibidir. Mən də sürtmüş bildim ona görə. Dedim bəlkə mən səhv gördüm. Hoppa! Şikir hesab. İkinci hissədə oyun bərabərləşdi. Hesab da bərabərləşdi oyunda. Demişdim bəli. Həşim Orxan. Bezdirik qutaracaq. Bezdirik qutaracaq. Bezdirik qutaracaq. Şey, Rəhmanov edir iş. Rəhmanov.
Navrezev. Krasavçik. Hop, yok, geçmedi. Gazalev, Gazalev. İyi. Eglavoy. Ay kim diye küçten. Ay kim diye küçten diye. Rehmanov. Dalı boş bırakma, dalı boş bırakma. Canan. Gül. Smilov. Köşey. Yapa. Normal. Hela bir zərbeydi ve hela bir save kapısından. Toto. Nazi. Köşey. Yo, alınmadı. Arxıya, səvri. Ve ağa. Şükür Sövçik, Rabin Gözülüm. Tələsin bir Gözülüm, tələsin bir Gözülüm, tələsin bir Gözülüm. Gözülüm, Gözülüm, Gözülüm. Ağa Zəlim. Hoppa, ya. Ve top ağlarda. Getdilər, Həsənzadə. Sola. Buyur, buyur. Suq, bırakın kitlər var. Çok baraklı kitler var. Köşey. Epa. Krasavçik. Krasavçik. Navrızov. Bravo Navrızov. Şöyle. Ben bu işi düşünmüyorum. Ben beyahtından bakıram. Beyahtından bakıram. Nazi ile. İyi. Nazi ile tutuşun. Tutuşun kitaları öyle bir şey. İyi değil mi bu? Yoksa yok. Yoksa mahalle gelir. Yeni değil baba. Yeni dahi. Yok he. Öyle bir takış kimse. Toto, siz ketaları takış kimse desen. Sen salmışsın ya ketaları. Ben uşaqlar ketaları səhv salıb. Sağla sol səhv salıblar. Sağla sol səhv salıblar. Ketalarda sağla sol səhv düşüb. Nazi ve Toto. Köşey. Out, out köyler başlayacak. Krasavçik. Toto, köşey. Nazi. Yok. Həşimov. Həşimov. Batareyka, batareyka. Arda batareyka. Batareyka söndürüyor başlıyor. Hop, oy, oy. Техи, техи, техи. Ne yapıyorsun abi? Okka veriyorsun değil mi? Okka veriyorsun. Bravo, bravo Rehmanla Vidiş. 3-2. Çok bakımlı bir gol alındı hakikaten. 3-2. Bir top önde, öne çıktı. Arazbaşı komandası ve Ultraslan'dan cevap gözleri. Ultraslan'dan, Ultraslan'dan. Out kazandılar. Gül. Gül. Karoş. Oynamak lazımdı, oynamak lazımdı. Ay kişi de oynamak lazımdı. Tural. Nazi. Allah. Hesap beraberleşti. Teknik, teknik gol vurdu. Bravo teknik. Bravo teknik, bravo. Hesap 3 oldu. Hesap 3-3. Yani boş boşuna deyir diploma almamışam. Boş boşuna teknik diploma almamışam deyir. Ne oldu bu şeydi? 3 oldu hesap. Ne iş oldu? 3-3 hesap. Gidiş. 40-17 dakika. 40-17 dakika. Köşe çekti. Helal oyun. Şimdi helal oyun var. Şimdi gelip sarı kartı koydum. Sarı kartı da kim?
Ve penalti. Təmiz, məmiz, məmiz, təmiz. Penalti hakim deyir. Orxan da zaryadkası kurtarır yavaş yavaş. Ve zamin de yoktu. Powerbank da yoktu, vobşim. Powerbank da yoktu. Kim vuracak? Kim doyduğu oğlan? Teknik iyi, gel. İyi, gol. Teknik gol vurdu yine de. Ve Ultraslan komandası öne çıktı. Ultraslan komandası öne çıktı. Ramin Qasanov. Ve zaminsiz çetin de elbette ki. Arxıya. Nazi başlayacak. Tez. Tut. Tutu. Tutu topalı sol cinahda elə ki. Mərkəzə Nazi. Qapıya dəqdi. Nazi. Nazi. Ultraslan komandasına A Ligasına çıxmaq istəyir. Məqsəd A Ligada. Məqsəd A Ligada. Hamının məqsədi A Ligada. Ama ki. Zaman göstərir. Yoppa. Heç kim yox idi burada. Dreyer Qafqaz özü topa ilerleyecek. Teknik hareketler. Qapısı da yerinde. Ramin. Sağlan. Orhan. Xaroş. Ve Tural Azizliski. Tural Azizliski. Gül. Setka. Out. 12 dakika. Ne di? Out di, out, out, ne? Başa düşmedim mi? Out di daha yo. Bir top. Bir top üstünlüğü var Ultrasan. Razbaşı iki defa oynarsın da məğlub duruma düşdü. Həşimov, qəşəy, Həşimov, cız. Ve Elnur yetti. Yox. Hadis. Nazi. Ultraslan komandası ile iki teşebbüsü hala keçirdir ikincisi de. Rəqibin yorğunluğundan istifadə edərək. Hə, fiziki, fiziki söhbəti var ortada. Qəşi fizika. Fizika öz sözün deyir. Bəli, fizika. Fizika öz sözün deyir. Hoppa! Sağ ol səni, Johnny, Johnny. Sağ ol Johnny, Johnny. Sağ ol Johnny. Sağ ol Johnny, Johnny. Vay, Kobotinski. Kobotinski səhv, Kobotinski. Bir dənə istədi. Gələ. Yox. Bir daha yoxla. Qəşəng. Krasovçik. Xaroş. Ş.
kişi vuracak. Yapa ya. Resevçik. Karoş. Alınmadı. Ya. Şimdi arkadaşı var. Oy oy oy. Gasanov vurmak lazımdı. Gasanov vurmak lazımdı. Arak vurmak yok, top vurmak lazım. Gasanov. Elnar gel. Kapsi dedi. Şiş gibi yapacağız. Kapsi. Sola. Ezelim gel. Koruş. Helal. Nazi. Yok, Hasazade. İyi, İsmailov, Johnny. İyi, ay ay ay. Söyle. Arkaya. Aziz Linski. Oy. Remala vidiş. Ve Bahar, Bahar gel. Çeşmedi bu top. Karoş. Ve uzaklaştırdılar. Aga, soldan. Asır. Bas çeşmedi. İsmailov. Johnny. Yo, oy, ay, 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 ay. Al sana baklava geldi. Al sana baklava. Al sana baklava geldi kaka. 4-4 oldu hesap ve Ramin Esenov. Ramin Esenov. Ramin Esenov. Madis Navruzov. Navruzov. Madis Navruzov. Madis. Madis Navruzov. Baklava da geldi. Baklava da geldi. 4-4. 4-4 kardeş. 4-4 hesap. Kırgın oyun gidiyor kaka. Kırgın oyun gidiyor. Johnny. Kaşay. Nazi. Full. Ştrif. Açım diğer ştrif diyor. Tez çıktın boğdun. Sıktın boğdun diyor. Sıktın boğdun da diyor. Düz diyor. Ne sıktın boğdun. Ne sıktın boğdun. Ne sıktın boğdun. Sarı kart. Sarı kart verdi. Yok sarı kart verdi. Açım diğer sarı kart verdim işte. Helasme, gol ve oyun başlasın diyeceğim sana. Helasme, helal. Yapa, yes. İsteler misin? İsteler misiniz abici? Kaşay. Oyna, oyna, oyna. Çölde. Şeydi, gol, stop, stop. Ağlar, şeydi, ağlar başlamalı değil ağlar. Ağlar başlamalı. Ha, köyden çıkıp. Köyden çıkıp. Öpürüm sen Johnny. Yetti. Kaşay. Smile havası çıktılar. Kontrada kalabilir Rehman Avidiş. Sağa ve değdi. Gentleman skoy. Gentleman skoy. Səbri deyir, səbirli ol. Səbri deyir, səbirli ol, narahat olma. Yaxşı olsun. Nazi. Nazi, Ketan ağarıb, Nazi. Bozarıb Ketan. Rəmal, Rəmal bir deyiş. Şəyi. Orxan Şimov. Ay, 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 ala. Rəmal bir deyiş. Bravo Vidi, bravo. Hesap 5-4 yine Araz Bakı'nın xeyrine. Araz Bakı kembecik ediyoruz. Kembecik ediyoruz Araz Bakı.
4 dakika. Bəli, yenə də Ultraslan şok yaşıyoruz. Şok yaşıyoruz. Zəbri. Zəbri, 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 Zəbri. Abi tıqdıra. Zəbri. Barba gedir, barba gedir. Nazi. Nəsazade. Başına yaxşı oldu və təhlükəli oyun sərbəst dərbə. Həsən Ramin uzun bir pas və burada Qapçiyiz, Qapçiyiz yerində. Krasavçik. Nə gedir, baxır, baxır. Yox, dəqiq olmadı. Nazi yorulub, Nazi. Nazi yorulub. Sabri. Sabri, Sabri. Sabri, Sabri. Sabri profesyonel, profesyonel Sabri. İsmailov Johnny, Johnny, davay Johnny. Yeah! Setka, out. Out, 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 out. Setkadır. Ultraslan tələsməlidir. Vəziyyət yaxşı deyil, ha, vəziyyət yaxşı deyil. Nə oldu? Bir top nə baş verdi burada? Nə baş verdi? Nə oldu? Söhbət edən gedir. Nə oldu? Nə baş verdi? Nə oldu yenə? Nə baş verdi? Sən otur dincəl, ne biz? Otur dincəl sən. Bax gedir, bana buna göre de gecikmeler var. Bax elə buna göre de gecikirik. Söhbətlər, davalar və əlavə dəqiqələr. Nə oldu yenə? Qasan, Johnny, xvatir, Johnny. Sö, başla, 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 sö, getdik. Nazir. Turalinho. Sağdan Zezade. Ezli. Bir daha sağdan. Yes. Ha diyeceğim. Tamam olsun diyeceğim. Koroşi. Opa, i, ay, ay, ay. Əlavə 2 dəqiqə. Əlavə 2 dəqiqə. Oyna. Ya tutdara Allah sizə kimi olsun. Tural, sağa. Keşe, merkeze. Sa yok, keşmedi, al. Telestir Ultraslan, telestiyoruz. Ko, o, kapıya değil, bu? Göyeydi. Sabri. Sabri çatmır, değil mi uşağın? Sabri çatmır. Uzun bir atış. Barbiye girdiler. Ümumiyyatsa Orxan qatmır, day. Orxan, day. Tısıf, Orxan tısıf, tay kaçmır. Orxan tısıf kaçmır. Smilov. Çəri, oy, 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 Davansko girseydi.
Nasır. Bir iş. Həşimov, Həşimov tərpəm reç. Sən Həşimov. Həşimov batareyka sönüb. Vah, vah, girəcək. Yox. Girmədi. Bir iş. Karasevçik. Xoroş. Nazi. Sola. Nazi. И Красавчик, чари. И головой. А чем дели головой? Ой, ой, вырда, да. Ой, вырда, да. Еса 5-4. Араз башки команда сөндеди. Сага. Хорош. Смайлов. Tələsmək lazımdır deyir. Tələsmək lazımdır duzuruq. Tələsmək lazımdır duzuruq. Səbri. Çox qabağa bıraxdı Səbri topu və out. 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 Qəşi, nazi. Gifl, iştirəf. Açım deyir, iştirəf də açı. Son dəqiqə, son saniyələrdir o oyunda. Hə, son, son saniyə, son dəqiqə. Son saniyə, son dəqiqə. İsmailov. Haydi qocuğum. Yepa. Səbri. Səbri. Keçmədi, uzaqlaşdırdılar. Və sio, kim də deyir, qutaraq edək. Qutaraq edək, yine istirahat edək, yey, çək, düzələk. Oyun bitti, oyun bitti. Təbrik ediyoruz, təbrik ediyoruz. Arraz başı qəmanası bu. Əzim kar qələbəylə, əzim nə kar, əzim kar qələbəylə təbrik ediyoruz. Əzim kar, əzim kar qələbəylə, əzim kar qələbəylə. Ve onların rəqibindən ultrasına da uğurlar. Like verin, abone olun, paylaşın. Gel görüşürüz, sağ olun, sağ olun.